Bakıda Azərbaycanın milli qəhrəmanı Albert Aqarunovun xatirəsini əbədiləşdirmək məqsədi ilə heykəli ucaldılır. Hazırda heykəlin quraşdırılma işləri gedir. Albert Aqarunovun heykəlinin müəllifləri heykəltaraşlar Rahib Qarayev və Zamiq Rızayevdir. Qeyd edək ki, bir müddət öncə Azərbaycan Dağ Yahudiləri dini icmasının rəhbəri Milik Yevdayev paytaxtımızda Azərbaycanın milli qəhrəmanı Albert Aqarunovun adının əbədiləşdirilməsi üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişdi.